Bakıda hədə qorxu ilə tələb etməkdə təqsirləndirilən iş adamı Kamal Akimovanın barəsindəki qərardan kassasiya protesti verilib. Pravdazın əldə etdiyi məlumata görə Ali Məhkəmədə keçiriləcək proses iyunun 13-də təyin edilib. Şikayət hakim İlqar Qılıcovun sədirliyi ilə araşdırılacaq. Qeyd edək ki, Azərbaycan Cüdo Veteranları Assosiasiyasının prezidenti Azər Əskərovdan hədə qorxu yolu ilə 500 min dollar almaqda ittiham olunan iş adamı Kamal Akimov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət alıb. Prokuror İttiham nitqində Akimovun 11 il azadlıqdan məhrum edilməsini tələb etmişdi. Hökmdən narazı qalan dövlət ittihamçısı apellyasiya protesti verib. Bakı Apellyasiya Məhkəməsi protesti təmin etməyib. İttihama görə Kamal Akimov Azər Əskərovu özünə və ailəsinə zərər yetirməklə ədələyərək ondan 500 min dollar alıb. Ona qarşı Cinayət Məcəlləsinin 182.3.2 hədə qorxu ilə tələb etmə maddəsi ilə ittiham olunub. Barəsində həbslə bağlı olmayan qətimkan tədbiri seçilib. Təqsirləndirilən şəxs ifadəsində özünü təqsirli bilmədiyini, zərər çəkmişin onu şərlədiyini deyib. Kamal Akimovun dediyinə görə Azər Əskərovun Azimport şirkəti 10 il əvvəl onun Səbai rayonunda yerləşən 146 kvadrat metrlik obyektini sökərək öz istifadəsinə götürüb. Xatırladaq ki, Kamal Akimovun Silahlı Qüvvələrin sabiq baş qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqovun oğlu ilə biznes ortağı olduğu deyilir.